və 5 iyundan artıq xərçəng bürcünü tərk edən Venera şir bürcünə daxil olacaq. Ə, bu da ə, ifadə eləməyə çalışıram, üzr diləyirəm sözü tapana qədər. Yəni kimsə öz qalibiyyətini rəsmiləşdirə bilər. Yəni Veneranın şir bürcündə olması, yəni içində olan həqiqəti hamının heç də bilmədi, amma real olan qalibiyyəti, qələbəni rəsmiləşdirmək kimi ə üzə çıxa bilər. İnanmıram bu qısa müddətdə 5 yıla qədər Ukrayna-Rusiya müharibəsi bitə və hətta orada kiminsə qalib olduğu elan olun, amma başqa sferalarda yəqin ki, bu ə, özünü göstərə bilər. Həm müharibədə, həm siyasi gedişata gizli qalan, ə, gizli olan qələbələr, yaxud da fərdlər şəklində kiminsə tək müharibədə yox, müxtəlif yerlərdə Kimisə gördüyü işlər artıq üzə çıxıb, onun də oradan da yaxşı iş gördüyü, alim olduğu, məsələn, siyasətçi olduğu, iqtisadçı olduğu üzə çıxa bilən bir mənzərə yaradır Venera Şir bürcündə olması. Yeni liderlərin tanınması, yeni prezidentlərin ortaya çıxması, yəni seçilməsi kimi məsələlərə gəlir həmin dövrdə Venera Şir bürcünə girəndən sonra iyunun 5-indən sonra hansısa ölkədə prezident seçkiləri olarsa daha çox xalqın sevdiyi, seçdiyi və e, həmin ölkəyə xeyir verə bilən e, bir liderin ortaya çıxmağı da e, burada özünü göstərə bilər.